الله الذي لا يبلغ مدحته القائل ولا يحصى نعماءه الآت ولا يؤدي حقه المجتهد الذي لا يدركه بعض الهمم ولا يناله غوص الفتن ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فبسم الله وبالله وبذكر ولي الله اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آله في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعين حتى تسكنه أرضك توعا وتمتعه فيها طويلا السلام عليكم ورحمة الله وبركاته Mühterem değerli müminler, insanlar, bugünkü mövzumuz Hazreti Bəqiyyətullahil Əzəm Əcəlallah Fərəcəhu Şərifə ümumi xidmətlər etmək barədədir. Cümə günü əsr namazından sonra Hazret üçün oxunan bir dua var. Hansı ki İmam Məhdi Əcəlallah Fərəcəhu Şərifə məxsusdur. Məşhur duadır. Bu duanın əvvəlini bilirsiniz. Allahümmə arrifni nəfsək fə innəkə illəm tarrifni nəfsək duası ki var. Həmən o duanın ardında bir cümlə var. O duanın bir cümləsi budur ki, və əqimna bi xidmətihi. Həmən o duada deyirik ki, və əqimna bi xidmətihi. Bizi onun xidmətində qərar ver. Bizi onun xidmətində ayaq üstə qərar ver. Yəni, əqimna, yəni fəaliyyətdə olan, ayaq üstə olan, hər an, oturan demir. Və əqimna ifadəsini işlətməyin, yəni daima ayaq üstə olub, daima iş görən, daima qulluq edən, daima xidmətinə çatanlardan qərar verdiyir. Allahdan istəyirik, bax, duada biz onun xidmətinə alsın. Diqqət buyurun bir dənə möhtərəmlər. Hər şey ölçü biçimlidir. Heç bir şey, bir kəlam ki, imam dilindən. Özdə həm, bunu da deyim, bu ifadə, bu dua imam Zaman Əcəlallah Fərəcəhi Şərfin öz mübarək dilindəndir ki, birinci səfirə öyrədib bunu, birinci səfirinə ki, belə dua ilə. Diqqət buyurun, ölçü biçimlidir hər şey. Niyə biz dua edib bunu Allahdan istəyirik? Məsələn, mən xidmət eləmək istəyirəmsə, durum xidmət edeyim. Niyə Allahdan istəyirəm? Allahdan niyə istəyirəm ki, mənə qismət elə, ona qulluq edeyim, mənə qismət elə, ona xidmət edeyim. Baxın, məsələnin dibində yatan əsas özəllik elə budur. Çünki o həzrətə xidmət eləmək tofiqat tələb edir. Tofiqat tələb edir. Yəni, bu sənə ehsan olunmalıdır, bu sənə verilməlidir, müvəffəqiyyət olmalıdır, ona qulluq eləyə biləsən, elə belə deyir elə. Çox sadə bir şey deyir. Birinci budur ki, bunu gərək Allahdan istəyəsən. İkincisi, bu iş müvəffəqiyyət tələb eləyir. Gərək Allah bu işi insana nəsib eləsin. Allah bu işi insana əta eləsin. Belə düşünməyək ki, xidmət eləmək sadə bir dənə kiçik məsələlərdəndir. O qədər mühümdür ki, məsumların, imamların şeyxi, şeyxul əimmə, İmam Sadiq əleyhissalatu vəssalam buyurur ki, لَوْ أَدْرَكْتُهُ لَخَدَمْتُهُ اَيَّامَ حَيَاتِ Əgər onun dövrün yaşasam, mənası budur ya, onun dövrünə düşsəm, nə qədər yaşayaramsa ona xidmət edirəm. Nə qədər Allah mənə ömür versə, onun hamısını onun xidmətində keçirdərəm. Siz məlumatda adamlarsınız, bu imam sözüdür. Bu yoldan keçənin sözüdür. Siz, əlhəmdülillah, Əhl-i Beyt əleyhissalam haqqında mərifət sahib olan möminlərsiz. Bunu adi bir vətəndaş demir, yoldan keçən bir mömin, bir alim, müştəyid demir bunu. Bunu imam deyir ki, ömrümü onun xidmətində keçirdərdim. Görün, bu kəlamdan nə qədər dərs götürməliyik. Birinci budur ki, kiçik iş deyil. Bu iş kiçik məsələ deyil, balaca bir iş deyil. Məsum əleyhissalam balaca bir dənə arzu eləmir, balaca şeyi arzulamır. Bizim kimi deyil ki, hə, mən də bir dənə iş görüm ağa üçün. Arzu edir ki, bütün ömrünü onun xidmətində keçirsin. Məsum əleyhissalam buyurur, bütün ömrümü ona həsr eləyərəm. Bəs xidmət çox mühümdür. İkinci məsələ budur ki, bir arzunu məsum eləyə. Arzunu məsum eləyə. İmam arzu eləyə. Bu o deməkdir ki, varlıq aləmində hər şey o işdə düyünlənib. Hər şey o. Yəni, bir şey ki, arzusunu məsum eləyə, imam gələ arzu eləyə ki, mən onun qulluğunda diyanım. Demək, hər varlıq aləmində hər bir şey o işdə düyünlənib.
Allah yeri göyü insanı yaradıb o şəxsə xidmət eləsinlər. Mən işin daha da möhtəşəmliyini bəyan eləmək üçün bir dənə ayə oxuyuram sizin üçün. Qəsəs surəsi ayə 85. Qəsəs surəsində. Allah Peyğəmbərə buyurur ki, Qur'anı sənə nazil edib vacib buyuran Allah qayıdacağın yerə səni mütləq qaytaracaq. Qayıdacağın yerə raduke ila maadin qayıdacağın yerə səni mütləq qaytaracaq. Bu əzəmətli peyğəmbərin, qayıtmaq üçün arzuladığı bir yer var. Mərhum İbrahim Qummi təfsir Qummidə yazır ki, bu ayə haqqında deyir, müxaliflər elə düşünür ki, bu qayıdacağın yer qiyamətdir. Müxaliflər elə düşünür. Onlar elə bilirlər ki, o qayıdacaq yer ki, Allah deyir, səni mütləq ora qaytaracağım. Müxaliflər elə bilir ki, o qiyamətdir. Amma xassənin etiqadı budur ki, bu rəcətdir. Rəcət. Hədislərimiz var bu barədə. Nə qədər hədis var? İmam Zeynul Abidin əleyhissalatu vəssalam bu ayənin təfsirində, deyir ki, Yərci'u iləykum nəbiyyukum. Peyğəmbəriniz sizin yanınıza qayıdacaq. Və əmirul müminin vəl əimmə əleyhissalam və imamlar qayıdacaqlar. Bu ayənin təfsirində deyir ki, yəni Peyğəmbər belə o həzrətin zuhur edəcəyi gün, hökuməti quracağı günün arzusu ilə yaşayır ki, Allah da deyir ki, mən səni ora qaytaracağım. Düz ya, o mötərizədə, bu ayənin tərcüməsində mötərizədə indi bəzi yatıb yuxda görənlər bəzi şeylər yazıblar. İndi siz onlara fikir verməyin də, hədisdə belə gedir. Ki, məsələn, Məkkə yazıblar orada ki, qayıdacağın yerə, yəni onun arzusundadır ki, güya Peyğəmbər onun arzusundadır ki, Məkkəyə qayıtsın, Məkkə fəth olunsun. Bəli, Peyğəmbərin istəklərindən biri budur. Bir gün olsun ki, Məkkə fəth olunsun ki, olundu. Amma arzusu bola ki, Məkkəyən geçsin, görsün falan. Bu zəif sözlərdir. Bir, hər gecə miraz eləyən Peyğəmbər Məkkəyə gedə bilmirdi. Sən adlı danışırlar da indi. Bəs dəyərli insanlar, bu həzrətə xidmət etməyin, əzəmətin başa düşmək lazımdır. İmam Zaman Əcəlallah Fələcəhü Şərifə xidmət eləmək dinin şuarların diri tutmaqdır. Dinin şuarın diri tutursan, dinin şuarlarını hörmət edirsən. Allah Quranda nə deyir? Deyir, وَمَنْ يُعَذِّمْ شَعَائِرَ اللّٰهِ فَإِنَّهَا مِنْ تَقْوَ الْقُلُوبِ Hər kəs dinin şuarların hörmətli tuta, əzəmətli tuta bilsin ki, bu qəlblərin təqvasındandır. Qəlbin təqvasındandır. Bunu bilsin. Diqqət buyurduz. Təqva nədən görsənir? Əməldə görsənir də. Təqva əməldə bilinən şeydir. Lakin vacib olan nədir? Vacib olan budur ki, təqva gərək qəlbdə olsun. Qəlb təqvalı olsun. İndi Allah buyurur, hər kəs dinin, şuarların diri tuta, əzəmətli tuta, bilsin ki, bu onun qəlbinin təqvasındandır. İmam Zaman Əcəlallah Fərəcəhü Şərif dinin ən parlaq şuarıdır. Onun şuarını diri tutmaq, onun məclisində gəlib iştirak eləmək şuardır. Bəs İmam Sadiq əleyhissalam sadə bir şeyi arzu eləmir. İmam əleyhissalam xalis niyyətlə bu duanı eləyir. Alimlərdən biri deyir, Nimə Şabanda, Allah qismət eləsin keçirdə inşallah, Nimə Şabanda ağanın mövlud gecəsi. Yetkə bir dənə əzəmətli məclis quruldu. Mən də orada iştirak edirdim. Böyük alimlərdən biridir. Özündən eşitmişəm. Deyir, orada mən roza dedim. 2-3 dəqiqəlik roza dedim. Məclis təşkilat edənlər də, indi bu xarici ölkələrdə vardı, əlzat çalırlar, oxuyurlar falan elər. Gəldi ki, abi, sən mövludu niyə belə edirsən, falan, nə bilim, roz oxuyursan, belə edirsən, edirsən. Deyir, dedim ki, nüdbə duası nədir? Nüdbə duası ağlamaq duasıdır da, düzdür. Haçan nazil olub? Nimə Şabanda nazil olub nüdbə duası. Sən oxumaqla, əl çalmaqla imam zamanı zuhurunu tələsdirə bilərsən. Kim çox əl çalsa, imam tez gələcək. Belə bir şey var. Kim çox əl çalsa, bəlkə əl çalsa, nə bilim, hacəti rəva olacaq, müşkülü həll olacaq. Və bu rozələrlə, bunlar hamısı xidmətdir. Yəni, əzizlər, mövlud, şəhadət və digər məclislər keçirmək də nədir? Xidmətdirlər bunlar. Bu, ona xidmət eləməlidir ki, ağanın zuhuru tələssin. Yəni, tezləşsin ağanın zuhuru. Bu məclislərin keçirilməsi buna xidmət edir. Əzizlər, xidmətin ümumi tərəflərinə baxırıq. Günah eləməmək xidmətdir. Bugünkü söhbət bu barədədir. Yəni, xidmətin ümumi tərəfləri ilə danışmaq. Ümumi. Xassı var, xasslarından indi bir az Allah qismət edib danışmışıq da, başqa məclislərdə danışmışıq. Bugün ümumi xidmətdən. Ümumi xidmətdən biri budur günah eləməmək.
Günah etməmək özü xidmətdir. İmama xidmət eləməkdir. Mərhum Əllamə Məclisi Bihar Ləmvarda qeyd edir. Bir nəfər imamdan görüşə gəlmişdi. Çox təsir edir adama, ağır gəlir. Bax, bir nəfər imamdan görüşməyə gəlmişdi. Salam verdi imama, imam onun salamın cavabını aldı. Bu, bax, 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 bu əlini uzatdı imamdan görüşsün. İmam ona əl uzatmadı. Şiyə idi o. Əl uzatmadı. Dedi, sən naməhrəmə əl vurmuşsan, indi mənə əl vurmaq istəyirsən. Dedi, sən naməhrəmə əl vurmuşsan, indi mənə əl vurmaq istəyirsən. Görüşmədi onunla. Diqqət buyurursunuz. Ərzən bir hüzur, bir nəfər, naməhrəmə zarafat eləmişdi. Zarafat eləmişdi. Məhkədə ziyarət elədi. Getdi İmam Sadıq Eləsəm yanı. İmam bıraxmadı onu evinə. Dedi, get tövbə elə, gəl sonra. Sən naməhrəmlə zarafat eləmişsən. Ümumi xidmətlərdən danışıram. Ziyarətə gedirsən, fərəc qəsdi ilə get. Ya imamın adı ilə get, fərəc qəsdi ilə get. Məclisə gəlirsən, abba, məclisə gəlirsən. Ha. Evdən çıxanda fərəc qəsdi ilə çıx. Denə, ağamın zuhuru tez olsun deyə gedirəm məclisə. Ağamın zuhuru tezləksin deyə mən imam zaman məclisinə gedirəm. Hədislərdə var, bilirsiniz, bu barədə bir dəfə danışmışıq. Hətta hədislərdə var ki, İmam Zaman ağanı görmək qəsdi ilə, möminlərlə görüşməyə gedirəm niyyətində eləyə bilərsən. İmam Zaman ağanla görüşmək qəsdi ilə, ağanın yanına getmək qəsdi ilə, möminlərlə görüşməyə gedirəm. Sədəqə barədə dəfələrlə eşitmişsiniz ki, sədəqə vermək, ağanın zuhurunun tezləşməsinə xadir sədəqə vermək. Bir dənə qabdı tutursan, gündə 10 qəpik, nə bilim 5 qəpik, atasan hər gün amma eləyəsən. Hər gün eləyəsən 10 qəpik, ağanın salamatçılığı üçün, ağanın zuhurunun tez olması üçün. Ki sonra yığasan, onu bir fəqirə verərsən, yaxşı olar bir mömini fəqirə verərsən. Namazı əvvəl vaxtda qılmaq imama xidmət eləməkdir. İmam Sadıq Eləsilam buyurur, hər şey ki eləyəsən, o məsumu sevindirə, hər şey ki edəsən, o məsumu sevindirə, o xidmətdir. Məsum kənardan baxa, sevinə, xoşla, xoşal ola, o xidmətdir. Tərk günah xidmətdir. Günahı tərk etmək, günahı etməmək xidmətdir. Namazı qəzaya verməyəsən, bu xidmətdir. Namazı qəzaya verməmək, imama xidmət eləməkdir. Musiqiyə qulaq asmayasan, bu xidmətdir. Çünki bu günahları eləyəndə onun ciyəri qan olur. Bu günahları eləyəndə, namaz qəza verəndə, musiqiyə qulaq asanda, naməhrəmə baxanda, yalan danışanda, qeybət eləyəndə, bunları yerinə yetirəndə onun ciyəri qan olur, qan. Ona görə sən bunları tərk etməklə xidmət etmiş olursan. Qeyb dövründə vəzifələrdən biri məclislərdə iştirak eləməkdir. Məclisdə iştirak eləyəsən. Qəşəng qulaq asırsınız, bir dənə salavat deyin elə Peyğəmbərə. Digər bir vəzifə onun müqəddəs əcdadını ağlamaqdır. Onun əcdadını ağlamaqdır. Şuarı diri saxlayırsan axı. Xidmətdir. Digər bir vəzifə onun ayrılığına ağlamaqdır. Ayrılığına. Məsələ, nə vaxt çəkilmişsən bir kənara, bir güşəyə oturmuşsan, onunla həm söhbət olmuşsan onunla, onun ayrılığından yada salıb ağlamışsan, göz yaş tökmüşsən, bir kənara çəkilib qıraqda. Haradasan demişsən, Yəbnəl Həsən. Yazın bir dənə, baxın, 24 saatin neçə dəqiqəsi imam zamana həsr olunur, edirsiz məsələn. İmam Mehdi səninlə bir dövrdə yaşayır, çinci nədir səninlə? Sənin ağondur, nəfəsi hətta sənə dəyir. Yəni, bir 24 saatimin neçə faizi ona həsr olunur? Neyinirsən gün ərzində onun üçün? Onu nə qədər yada salırsan, nə iş görürsən, evdən çıxanda onunla salamlaşırsan, gələndə salamlaşırsan, yatanda salamlaşırsan, səhər duranda salamlaşırsan, nə qədər faizini tutur? Hədislərdə qeyd olunub, hər kəs bu xidmətləri eləsə, düyün üstünə düyünləri açılar. Kim bu xidmətləri eləsə, dolaşığa düşmüş bütün işləri hissə, hamısı açılar, hamısı. Düyün üstünə düyün qalmaz, hamısı açılar, tökülər. Yavaş-yavaş, özü həll eləyir, özü əlini çəkir bir dənə, rəhmət nəfəsini, bahar küləyini, belə deyək, əstirir, ondan sonra həll eləyir məsələri. Əslən, Bir insan özü üçün heç dua eləməyə. Qulaq as demir, amma özü üçün dua eləməyin. Özü üçün dua eləmək lazımdır. Ailən üçün, dostun üçün, qardaşın üçün lazımdır və tapşırılıb. İndi bir insan eləmir də, bir insan özü üçün heç dua eləməyə. Helə imam zaman üçün dua eləyə. Helə imam zaman üçün dua eləyə. O adamın dua ilə əlaqədər
Nə qədər problemi var özünə aid, hamısı həll olar. Hamısı həll olar. İmam əleyhissalatu vəssalamın nəfəsi ilə. Hədislər var, İmam Zaman ağa dua eləməyin nə qədər faydası var. Ruzu artırar, övladı olmayan övladı olar, uzun ömürlü olar. Dəqiq bu üç dənəsi var. Hər kəs imamını dua eləsə. Hələ başqa şeylər də var. Bu üç dənəsi dəqiq var. O hadisəni bilirsiniz də yəqin. Bilmirsiniz hansı hadisədir ki, dinləmirsinlər də. İmam Hadi Aleyhisselamın məsələsi vaxtı var. İsfahanda əhli xilaflardan biri mütəvəkkil zülm edilmiş. Qoy danışım. Qoy danışım, danışmaqda faydası var. Mütəvəkkil zülm edilmiş İsfahan cəmatına. Arizən bir hüzur, bir dənə dilli dilavərli adam varmış. Deyirlər ki, sən get bizim problemimizi orada danış da, day, o prezidentin ki, həll olsun bizim məsələlərimiz falan filan. Bu deyir, mən getdim mütəvəkkilin xilasa növbəsinə düzülmüşdüm. Ondan gördüm bir nəfər gəlir. Bir nəfər gəlir, gələndə dedilər ki, bu şiyələrin imamıdır, böyüdür, rəhbəridir, Əli ibn Muhammeddir, İmam Hadi Aleyhisselam. Deyir, o dedilər ki, o, yəqin mütəvəkkil onu öldürəcək. Gördüm, artıq pıç-pıç gedir. Danışırlar ki, yəqin bunu əgər saraya gətirirsə mütəvəkkil, demək öldürəcək. Deyir, bu yaxınlaşdıqca bunun nuru məni tutdu. Yəni, məhəbbəti qəlbimə daxil oldum. İçimdə deyir, dua elədim, dedim, ay Allah, özün kömək ol bu kişiyə. Ay Allah, qoyma mütəvəkkil onu nəsə eləsin. Qoyma mütəvəkkil ona, nə bilim, bir xətər yetirsin. Ürəyimdə dua edirəm içimdə. Yaxınlaşdı. Mənə çatanda baxdı mənə, dedi, duam müstəcab oldu. Mən özümdən getdim. Dedi, duam müstəcab oldu. Özümdən getdim, o içimdən xəbər verir. Və İmam Əleyhisselam bunu mənə dedi ki, sən ki məni dua elədin, Allah dəvəzində sən ruzu bol eləyəcək, övladlarını çox eləyəcək, ömrün uzun olacaq. Əvvəli validə söhbətin, yəni bunu soruşublar ondan ki, bu qədər ruzu bərəkət hardandı sənə, bunu başlayır danışmağa bu hadisəni ki, deyir, görürsünüz mənim sərbətim nə qədədir, ondan sonra ömrüm uzundur və nə qədə də oğlum, uşağım var. İmamı dua eləməyin faydaları var. Bir insan özü üçün heç dua eləməyə, imamın dua eləyə, Allah buyurur, onun özünün dua ilə əlaqəli, nə müşkülü varsa əll olar. Bəli, kaş imam zamançılaşa biləydik də biz, imam zamançılaşa biləydik. Ətrimiz imam zaman ətri olaydı. Kaş bütün vücudumuz, ruhumuz bu eşqin vadisində, nə bilim, qərq olaydı, eşqin vadisinə çevriləydi. Mərhum İbrahim Numani Əl-Qeybədə, kitab onundur da 347-ci ildə yazıb İmam Zaman ağanın necə deyirlər 70-dən yuxarı yaşı varmış, 80 deyilmiş. O dövrdə yazılan kitabdır Qeybət-i Numani. Bu kitabı bablaşdırıb, neçə dənə babda qərar verib, axırıncı 25 bab eləyib bu kitabı. 25-ci bab tərcümə olunub da baxarsınız. 25-ci babın adına baxız. Adı budur, sonuncu babın adı. Hər kəs öz imamını yaxşı tanısa fərq etməz, o qeybdədir ya aşkar. Adı budur. Hər kəs öz imamın yaxşı tanısa. Da imam yerinə imam qərar verməyə, qondarım imamlar qərar verməyə və öz imamını yaxşı tanıya. Diqqət buyursam, hər kəs öz imamını yaxşıca tanısa, fərq eləməz o imam qeybdədir, yaşkardır, o adama fərq eləməz. Belə adam üçün fərqi yoxdur. Ağanı görür ya görmür. O qədər yaxşı tanıyır ha, o qədər yaxşı tanıyır. Onun üçün onu görüb görməməyin fərqi yoxdur. Görməməyi elə görməyi kimidir. Elə yəni hiss eləyir onu ya, bütün vücudu ilə. Ki elə görür kimidir. Bu adam dərk edir ki, İmam Zaman onun maddiyatını və mənəviyyatını əhatə eləyib. Onun barmağının olmadığı yeri yoxdur onun həyatında. Onu dərk eləyib, o vəziyyətə gəlib çatıb. Lakin belə insanlar nədir? Nadirdir. Əzizlər, bəzilərimiz o qədər maddiyata başlar qarışır. O qədər maddiyata başlar. İmam Peyğəmbərdən tamam əl üzüblər. Mən namaz qılan möminlərdən danışıram. İnanın, bəzən günlərlə namaz qılmırlar. O qədər başları qarışıb maddiyata, məsciddən uzaq düşmək, moizədən uzaq düşmək ki, ölür. Axı, ürəyi ölür, qəlb ölür. Bu eşitməlidir ki, bu düzəlsin də. Ötürücü bu da axı. Bu burdan eşitməlidir, bu dirilməlidir. Bu həmişə o forumda qalmalıdır. Tarazlığı saxlamalıdır axı. 10 məclisdən heç birinə gəlmir. 10 məclisdən birinə gəlmir. Filan qohumun ya filan dostunun ad günü olsa dərhal gedir. Getməsəm deyir inciyər. Amma imamların bu qədər mövlüdü olur. Heç xəyalından keçirtmir ki, məsələn, İmam Cavadın mövlüdünə getmədim. Görəsən incidi məndən. Heç xəyalından keçirtmir. Əsasları gedirəm də, Əli İlsan mövlüdünə gedirəm, İmam Zaman ağam mövlüdünə gedirəm.
nə əsasları? Sən qohum əqrabada, dost əqrabada getdiklərin eləsi yox deyə buraxasan, deyəsən ki, yox, əsas filan kəsin ad gününə getmək lazım. Hələ hamısının ad gününə getmək. Yas olanda da belədir. Filan kəs ölüb. Əmmə oğlun, arvadının, qonşusunun, dayısı oğlunun, bacanağının, kürəkəni rəhmətə gedib məsələn. Getdi yasına. İmamın yasıdır, yoxdur. İmam Hadir İslam şəhadətidir, yoxdur. Yoxdur. Heç demir, getməsəm, qohum əqraba inciyər məndən. Heç demir, bəs İmam Hadinin məsələn şəhadətinə getmədim, İmam Həsənin şəhadətinə getmədim, İmam Hüseyin Kazımın şəhadətinə getmədim. Görəsən, incidi məndən, ya incimədi. Bəli, inanın, bir dənə hədis var, o hədisi oxuyanda adamın canına lərzə düşür. İmam buyurur ki, axıra zamanda biri əgər imanla dünyasını dəyişsə, mələklər təəccüb edərlər. Va, imanla, mömin öldü. Axıra zamanda biri əgər imanla dünyasını dəyişsə, mələklər təəccüb edərlər ki, aa, mömin dünyasını dəyişdi. Yəni, o qədər az olacaq da. Əzizlər, imam ki buyurur, bütün ömrümü onun xidmətində keçirərəm, yəni malımı, canımı və vaxtımı onun xidmətində keçirərəm. İnanın, çox işlər görə bilərik, lakin çəkinmişik kənara, əlimizi çəkmişik, qalmışıq kənarda. Çox işlər görə bilərik. Ömrümün axırı nə qədər, əgər qismət olsa, həmişə deyəcəyim, insanların hidayəti üçün iş görmək lazımdır. Allah qismət eləsə, yaşaya bilsək, həmişə deyəcəyim, insanların hidayət olması üçün iş görmək lazımdır. Dostumu, qonşumu, qohumu, tanışımı, nə bilim, yoldaşımı, hidayət eləmək uğrunda əlindən gələn eləməlisən. Bu işdə sizləri həvəsləndirmək üçün ən gözəl hədisləri danışmışam. Ki siz həvəslənəsiz, gedib eləyəsiz, gücbala ilə dost. Gözəl cavanlar, əziz cavanlar, siz çox böyük sərvətsiz, ay möminlər. Allah sizin vücudunuzda möhtəşəm qabiliyyətlər qoyub, nələr eləyə bilərsiniz. Siz dağı yerindən oynada biləcək gücə sahibsiz. Allah bu qüdrəti verib sizə ki, sizlər nəsə eləyəsiniz. Siz İmam Zaman, Əcəlallah Fərəcəhu Şərifin döyünən ürəyi ola bilərsiniz, and olsun Allaha. İnşallah siz ağanın ovuna düşmüş adamlarsınız. Ağa özü yığıb, özü ovlayıb sizi. İnanın, qoymayın qurda quşa yem olasız və başqa yırtıcıların sizi ovlamasına şərait yaratmayasız. İnanın səmimiyyətinə, düşünün İmam Zaman Əcəlallah Fərəcəhu Şərif necə böyük ümidlərlə baxır sizə. Və siz cavanlara ki, onun yolunda nələrsə edəcəksiniz, nələrsə eləyəcəksiniz. Hər dövrdə ağanın nökəri olub, hər dövrdə ağanın işçiləri olub. Şirin dilli deyiləm, fəhləsi olub. Ağanın işçiləri olub, işin görənlər olub, hər dövrdə olub, hər dövrdə. Bu dövrdə də var. İndi siz istəmirsiniz o işçilərdən olasınız, ağanın işçilərindən. Aşkar gizlin hər dövrdə olub. Rəvayətlərdə var. Zuhur eləyəndən sonra nə qədər adamın başını ucaldacaq ağa, alnından üzündən öpəcək, deyəcək ki, mənim qeyb dövrümdə əlini əlinin üstünə qoyub oturmadı, iş gördü, xidmət elədi, fəaliyyət göstərdi. Lo ədrəktuhu, ləxədəmtuhu, əyyamə həyati. İmam Sadiq Əlisan buyurur, onun qeyb dövründə olsaydım, onun üzüstəm dövrünü dərk etsəydim, o dövrə düşsəydim, bütün həyatımı onun qulluğunda keçirdərdim. Fəqihlərdən biri deyir ki, getmişdim bir dənə şəhərə, məddahlardan biri deyirdi ki, ilahi, İmam Zamanın ürəyini bizə qarşı mehriban elə, yumşaq elə. Məddahın biri dedi, nə gəldi danışırlar da, bir savad yox, bir şey yox. Dedim, bu nə küfür sözdür danışırsan sən? Bu nə küfür sözdür deyirsən ki, İmam Zamanın ürəyini bizə qarşı yumşaq elə. İmam Zaman aləmlərə rəhmət olan kişinin balası deyə. Aləmlərə rəhmət olan. Bu cümlənin əksi vələ dualarda deyir ki, vələyin qəlbi li vəliyi əmrik. İlahi, öz vəliyi əmrüvə qarşı mənim ürəyimi yumuşaq elə. Bu dua var. Nəinki İmam Zaman ürəyim mənə qarşı yumuşaq elə. Belə şey yoxdur. İmam Zaman mərhəmət, qəlbi mərhəmətin mədəni deyə, məhəbbətin yumuşaqlığın, mehribançılığın mədəni deyə onun qəlbi. Necə deyirsən onun ürəyini mənə qarşı yumuşaq elə? Sən dua elə mənim ürəyim ona qarşı yumuşaq elə. Niyə? Çünki ürəyi daşlanır, ürək günahla daşlanır. Ürəyim ona qarşı yumuşaq ki, onu çox istəyim, onun üçün çox iş görüm. Malımın bir qismin ona xərcləyim, onun adına məclis verim, mənim ürəyim ona qarşı yumuşaq. Cəmaata iftar süfrəsi verəndə adın qoyum ki, İmam Zamanın
Fərəc qəsdi ilə bu iftar süfrəsini verirəm. Gör nə qədər onsu sahab qazanırsan da o iftar süfrəsini verəndə bir dənə xurma versən, bir nəfərə iftar versən, bir qul azad eləmişin sahabına bərabərdir. Bunun niyyətini bir belə elə gör ondan nə olacaq. Bunun niyyətinə bir əlavə artıq gör ondan nə olacaq. İmam Baqir əleyhissalam buyurur, eşidin ay cəmat, arada bir danışırsınız, fikrimi yayındırmayın. İmam Baqir əleyhissalam buyurur, ahirət zamanda şiyələrimiz günahları ilə öz imamlarını biyabanlara, səhralara, küçələrə salacaqlar. Öz günahları ilə. Səhralara düşüb ahuvay eləyəcək, nalələr qopardacaq ki, onların günahları bağışlansın. Əziyyətə salacaq ahirət zamanda. Əli əleyhissalatu vəsalam küfənin şəhərlərində gəzirmiş, ağlayırmış və deyirmiş, Bi əbid tərid və şərid vəl vəhid vəl vəhf vəl fərid. Atam fəda olsun, qovulmuş, tərk edilmiş, tək qalmış imama. Əleyhissalam deyirmiş. İmam Sadiq əleyhissalatu vəssalam buyurur İmam Zaman ağa haqqında. Sənin qeybün, qeybə çəkilmən mənim belimi sındırır. Bilirsən nə deməkdir bu cümlə? Yəni möminlər, imamın qeybdə olması keyf deyil, ləzzət deyil, dərddir, müsibətdir imamın qeybdə olması. Özü də ən uzun çəkən müsibət. Onun payına düşüb bu müsibəti çəkmək. Ən uzun çəkən müsibət. Həm öz qeybdə olmağı müsibətdir, həm əcdadının başına açılmış zülümlər hər gün gözünün qabağındadır. Anasının, İmam Hüseynin, Əli İslamın, İmam Həsənin hamısının da müsibətləri gözünün qabağındadır. Bir arzusu ilə, bir ümidlə yaşayır ki, bir gün zuhur edib onların intiqamını alacaq. Səhabə deyir, İmam Sadiq əleyhissalam İmam Zaman ağadan danışanda elə ağlayırdı. Biz onun ağlamağını ağlayırdıq. Gör necə ağlayırmış. Gör necə ağlayırmış. Biz onun deyir, ağlamağını ağlayırdıq. Baxır, dözə bilmirdi, onun ağlamağını görürdük. Bu ağa, bu İmam Zaman ağa, bütün varlığı və halları ilə gecə gündüz bizim fikrimizdədir. İmam Sadiq əleyhissalam buyurur, elə bir imam üçün, yəni gecə gündüz, belə bir imam üçün, hansı ki gecə gündüz bizim fikrimizdə deyir ki, mən onun, bütün ömrümü onun qulluğunda keçirdərəm. Ay möminlər, adam birini çox istəsə, adam birini çox istəsə, birini istəsə, axtarmaz onu. Adam çox-çox istədiyi birini itirsə, onu axtarmaz. Var belə bir şey, olar elə şey. Deməz hardasan, Yəbn Əl-Həsən, deməz əzizun əleyyə ən ələl xəlqə və la tura, mən üçün çox çətindir, hamını görürəm, amma səni görmürəm. Nütbə duasıdır, deyəm. Kaş biləydim qədəmlərin hara dəyir. Adam birini çox istəsə, bu belə olar da. Kaş anlaya biləydik, nə qədər mehribandılar bizə qarşı, ay möminlər. Şeyx Bəndani deyir, bitirirəm söz söhbətimi. Bir dənə yaxşı-yaxşı qulaqsın. Bir salavat deyim Peyğəmbərə. Allahümme Deyir, bir dənə xanım var idi, 40 il hər gün evində ziyarət-i aşura oxuyub məclis verib. Bir xanım hər gün, 40 il ömrünün axırına qədər yəni. Burada bir dənə sözlər var. Lazım olan həmin cümlədə axıra saxlamışam, onu deyəcəyəm indi. Hadisə belə olub, bu xanım qoca nənə vaxtında, qocalmış vaxtında görür təqribən 10 nəfərlik xanımlardan ibarət bir dəstə daxil oldu bu evinə. Məclisdən sonra güman eləyir ki, bunlar məclisə gəliblər. İstəyir desin ki, məclis qurtarıb ondan bu xanımlardan biri o qədər nuranidir, o qədər cəlallıdır, dili tutulur. Deyə bilmir əslən, vurulur bu xanıma, aşiq olur bu xanıma. Salam verir, o xanım da onun salamının cavabını adı ilə alır. Bu adamın adı ilə alır, bu xanımın. Özündən asılı olmadan deyir ki, ömrüm fəda olsun sənə, sən kimsən? Ona sual verir. O xanım buyurur ki, mən adına məclis keçirdiyim, məzlum imamın anasıyam, Fatimə-i Zəhrayam. Ki, gəlmişəm sənin evvə. Deyir, özümü attım onun qabağına, ayaqların qucaqlayım, öpəm. Mənim, deyir, qocalıqdan belim bükülmüşdü. Deyir, məni elə qucaqladı, dikətdi, məni düz qaldım. Heç elə bil, belim ağrıb, belim bükülmüyüb mənim, ha, o cür. Ondan dedim ki, mənim bu göstərilən məhəbbətə ləyaqətim yoxdur, sən mənim evimə gəlmişsən. Mən yəni buna layiq deyiləm, sən mənim evimə təşrif gətirmirsən. Bir sən nə dedi? Dedi, heç biz səni unudarıq. Biz heç sən yadından çıxardarıq, sən bizim üçün məclis verirsən, mənim balam üçün məclis verirsən, ziyarət aşura edirsən, evə adamları yığırsan, sən yaddan çıxardaram mən, xan Fatimədir. Bax, söz buradadır.
gör nə deyir. 2-3 kəlmədir, baxız. Deyir ki, gör nə deyir. Deyir, mən sənin bütün məclislərinə gəlmişəm. Sən bilməmsən. Sənin bütün məclislərinə gəlmişəm, sən bilməmsən. Bax, sözün yekəsi bax burdadır. Burdadır. Gör nə deyir xanım. Deyir, bu məclisdə bir nəfər istəkanı kənara qoyub, kiminsə ayağına dəyər bir dəm aşara, onu da tapşırmışam, yazıblar. Xidmət dəftərinə. Onu da tapşırmışam, yazıblar ki, bu adam mənim balamın ana deyir, müqəddəs ana, şəfaat-ı kubra onundur. Mənim balamın yaz, məclisində iş görüb. Onu da qeyd eləmişəm. Dəyərli möminlər, ay dəyərli möminlər, hədislərdə var. Hər kəs İmam Hüseyn əleyhissalam üçün göz yaşı töksə, onun ürəyi tərtəmiz olar. Ürəyi tərtəmiz olar, təmizlənər. Yəni, heç nə qalmaz onun ürəyində, paçılaşar. İndi bax, İmam Zaman ağa buyurur. Deyir, İmam Hüseyn əleyhissalama ağlayandan sonra kim mənə dua eləsə, mən söz verirəm, mən də ona dua eləyəcəyim. Mən vədə verirəm, mən də ona dua eləyəcəyim. Ay möminlər, İmam Zaman ağa, bilirsiniz İmam Hüseyn əleyhissalam üçün nə buyurur, nə deyir? Ziyarət-i nahiyyədən bir neçə cümlə oxuyuram ki, ağlayaq, sonra dua eləyək. İmam Zaman ağanın sözləri ziyarət-i nahiyyədə deyir ki, ruzigar İmam Hüseynədir. Deyir, ruzigar məni təxilə saldı, məni uzağa saldı. Sənə kömək eləyə bilmədim orada. Aşura günü, Kərbəlada, mən olmadım, təxilə düşdüm. Amma səhər axşam sən üçün ağlayıram, İmam Zaman ağa edir. Əgər gözümün yaşı qursa, ürəyimin qanı ilə ağlayaram. Heç vaxt unutmaram. Zülcənah İmam Hüseyn ağanın atının adıdır. Deyir, heç vaxt unutmaram. Zülcənah sənsiz qayıtdı xeymələrə. Bu o vaxt idi ki, sənin qızların deyirdi, niyə bu atın sahibi gəlmir? Bu o vaxt idi. Sənin balaca balaların deyirdi, bu atın sahibi hanı? O qızlar gözlədilər, lakin daha sənin heç səsin də gəlmirdi. Day, sənin səsin gəlmirdi. Mən o ləhzəni unutmaram, İmam Zaman deyir ha. Mən o ləhzəni unutmaram ki, Zülcənahın səsi gələndə xeymədə olanlar hamısı töküldülər bayra. Amma sən Zülcənahın üstündə deyildin. Gördülər Zülcənahın hər tərəfi qandır. Bu o vaxt idi ki, gördülər bibiləri Zeynəb qətligaha tələf qaçır. Bu vaxt xanımlar, qızlar əllərin başlarına qoydular. Yəni, bizə rəhm edin, day bizim heç kimimiz qalmadı, heç kimimiz yoxdur. Allahummə əccilli vəliyyikəl fərəc. Allahummə əccilli vəliyyikəl fərəc. Allahummə əccilli vəliyyikəl fərəc. Əmmən yücibul mustarra izadə ah və yəkşifussu. Allahummə əccilli vəliyyikəl fərəc. Bismillahirrahmanirrahim. Allahumma kun li waliyyika al-Hujjat ibn al-Hasan salawatuka alayhi wa ala abaihi fi hadhihi as-sa'ati wa fi kulli sa'ah waliyan wa hafizan wa qa'idan wa nasiran wa dalilan wa 'ain hatta tuskinahu ardaka taw'an wa tumatti'ahu fiha tabin bi rahmatika ya arhamar rahimin salawatuka.